Narinqi yığma əsasən Astaranın dağətəyi kəndlərində aparılır. Yerli sortlar gec yetişdiyindən indi bağlarda karli sortu yığılır. Ötən il kiloqramı 2 manata satılan narinqinin qiyməti bu il 70 qəpiklə 1 manat 20 qəpik arasında dəyişir. Bir 2-3 gündür başlamışıq yığıma. Bu karli sortu deməli bu təzə yetişəndir, elə bir tez yetişəndir. Elə bizim bazarlara bir aparıb satırıq, bu daxili bazarlara da elə bir. Tez yetişən karli sortu deməli elə az var versən, o yaşına görə məsələn, sizə deyim, yəni 50 kilo verən var, 25 kilo verən var, baxır da böbələn çibiş. Aparı satırıq, məsələn, sizə necə deyim, yəni 70-80-ə belə də yəni pisdir böbələn çibiş. Məhsuldarlıq da ötən illə müqayisədə xeyli aşağıdır. Fermerlər ötən il hər ağacdan 45-50 kiloqram məhsul yığa bilmişdilərsə, indi bu rəqəm 30-35 kiloqram olub. Quraqlıq oldu, hardasa sitrus ağacları qurumağa başladı. Yuxarı, demək, təzə pöhrələr. Demək, tamamilə qurudu. Amma biz burada suvarma sistemini təşkil edirik. Həmin suvarma sistemindən bir xeyli, haradasa bir 300-ə yaxın təsərrüfat bundan bəhrələndi. Bu il biraz məhsul zayıf olduğuna görə bir 30 kilo, 40 kilo bir dənə ağac elə bir karlı ağac edirəm də. Karlı biraz məhsul az verir, ağacları balaca olur. O yerli məhsullar onlar çox verirəm. Biz bir dənə ağac verir 150 kilo, 100 kilo. 70 kilo, 80 kilo beləncə məhsul verir. Ötən il Astara rayonunda 1169 hektar narinqi bağından 32 min tona yaxın məhsul yığılıb. Bu il 353 hektara yaxın yeni narinqi bağı salınıb və ümumilikdə 35 min ton məhsul toplanması proqnozlaşdırılır.